Yeni Azərbaycan Partiyası Yevlax Şəhər Təşkilatının video formatda 10-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Yevlax Şəhər Təşkilatının sədri Milli Məclisin deputatı İlham Məmmədov bildirib ki, ümummilli lider Heydər Əliyevin ideyaları, uzaqgörənliyi və qətiyyəti nəticəsində yaranan Yeni Azərbaycan Partiyası özünü bütün mənalarda təsdiqləyərək tarixin yeni çağırışlarını özündə birləşdirməyi bacarıb. İlham Məmmədov vurğulayıb ki, ulu öndərin layiqli davamçısı Prezident İlham Əliyevin möhkəm təməl üzərində qurulan Yeni Azərbaycan Partiyasına rəhbərliyi dövründə partiyamız daha böyük əzmkarlıq və yaradıcılıq nümayiş etdirib və partiyanın sosial bazası əhəmiyyətli dərəcədə güclənib. İlham Məmmədov deyib ki, hesabat dövründə partiya sıralarına 675 nəfər yeni üzv qəbul olunub. Hazırda YAP Yevlax Şəhər Təşkilatının 64 ərazi ilk partiya təşkilatının sıralarında 8777 nəfər partiya üzvü var. Onlardan 4718 nəfəri qadınlardır. Bildirilib ki, hesabat dövründə partiya sıralarına qəbul olunanların 90%-ni gənclər təşkil edir. Sonra Yeni Azərbaycan Partiyası Yevlax Şəhər Təşkilatının Nəzarət Təftiş Qrupunun sədri Səməd Hüseynovun hesabat məruzəsi dinlənilib. Müzakirələr zamanı Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli, Mədəniyyət Məhəlli Ərazilik Partiya Təşkilatının sədri, şəhərin Heydər Əliyev adlı sarayının direktoru Seymur Novruzov, YAP Yevlax Şəhər Təşkilatı Qadınlar Şurasının sədri, rayonun Kür qəzetinin baş redaktoru Əminə Əhmədova, Şəhər Təşkilatı Gənclər Birliyinin sədr müavini, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin Yevlax Bölgəsi Üzrə Şöbəsinin məsləhətçisi Fərid Vaqifli çıxış edərək, rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyətinə münasibət bildiriblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında ölkə prezidenti, partiyamızın sədri İlham Əliyevin proqram xarakterli, müasir dövrün 44 günlük 2-ci Qarabağ müharibəsində qələbəmizin yaratdığı yeni reallıqları özündə əks etdirən nitqi bütün partiya üzvləri üçün yeni vəzifələr müəyyənləşdirib. Qurultayda edilən çıxışlarda belə bir əminlik ifadə edildi ki, partiya yenilənmiş formatda daha fəal olacaq. Qarşıda duran problemləri daha fəal icra edəcək. Qarşıya qoyulan vəzifələrin icrasında bütün partiya üzvlərinin qüvvə və bacarıqlarının səfərbər edilməsinin vacibliyini vurğulayan Əhliman Tağıyev qeyd edib ki, Azərbaycan dövlətinin əldə etdiyi bütün uğurlara Prezident İlham Əliyevin qətiyyəti və müdrik rəhbərliyi sayəsində nail olunub. Konfransda YAP Yevlax Şəhər Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.